Deməli belə, mənim oğlum idmana gedir. Getdiyi idman yerindən müəlliməsi deyir ki, mütləq oğlumun sağlamlıq haqqında arayışı olmalıdır. Həmən arayışı mən təqdim eləməliyəm həmən o kluba. Mən də nə edirəm? Sözsüz ki, üst tuturam bizim yerli poliklinikamızı. 10 sayılı uşaq poliklinikası yerləşir Yasamal rayonunda. Birinci giririk içəri, görürük ki, maşallah adam bir süzünə qədər, yəni ki, nə bilim, alma üçün yerə heç gəlib yerə düşməyə yer tapılmayacaqdı. O qədər ki adam var. Növbə, nə bilim, belə tənzimləmə yoxdur. Yəni ki, belə sıra söhbəti yoxdur. Kim hardan keçdi, o da həmən o növbəyi keçir. Bu da ki, özünə görə bir müəyyən narazıçılıqlara səbəb olur. Müştəri deyirəm, pasiyentlər bir-birləri ilə orada qırışırlar. Yəni ki, əməlli başlı bir xaosdur. Bu xaosu da biraz da əlavələndirir, biraz da cərəyanlandırır. Həmişəki kimi, yəni ki, bir aktual olan bir problem. Sən demə, həmin anda təbibin sistemi işləmir. Başa düşdü, sistem işləmir. Və həmən ki, oradan ki, o icbari gedir də bu söhbətdə. İcbari, yəni sığorta çərçivəsində sağlamlıq haqqında arayış alıram mən. Buna sağlamlıq haqqında arayış 2 deyirlər, yoxsa 3 deyirlər, dəqiq bilmirəm. Oradan çek verməlidirlər. O çekin də əsasında, yəni bir-bir gedib bütün o həkimləri gezmək lazımdır. Neysə, yəni həmən günü mən o 10 sayılı poliklinikada düz 2 saat vaxtımı itirdim. 2 saat vaxtımı itirdim ki, sadəcə olaraq o çeki oradan götürmək üçün özümdə də o müxtəlif analizlər var idi, uşağın analizləri və onları təhvili vermək üçün. Təsəvvür edirsiniz, 2 saat ona vaxt getdi. Bu barədə mən ətraflı olaraq, yəni ki, bundan qabaqki videolara baxsaz, orada görə bilərsiniz. Yəni ki, geniş bir video reportaj etmişəm. Neysə, bu ilə iş qurtarmır, bitmir. Sən demə, həmən bu poliklinikada cərrahla kardioloq yoxdur. Və bunun üçün məni yönləndirirlər digər poliklinikaya, hansı ki, yerləşir Qış Parkın yanında. Keçmiş Əzizbəyev adına səhv eləmirəmsə doğum evi, onun ərazisində bir sayılı uşaq poliklinikası. Gəlirəm indi ora. Bir dənə cərrah üçün, bir də kardioloq üçün. Maşallah orada da adam var. Çünki orada həmçində o çağırış yaşına çatan uşaqlar var. Onların da yəni müəyyən bir yoxlaması gedir. Yəni xeyli bir növbə var idi. Neysə, birinci girirəm cərrahın yanına. Cərraha belə ümumi şəkildə pretenziyam yoxdur. Bir dənə o momentdə məsələn mən bir balaca bir əlavə etmək istəyərdim ki, uşağa deyir ki, ayağından ayaqqabını çıxart, düzləyən neysə baxır da, yəni onun müəyyən öz testləri var, yəni həkim testləri. Mən cərraha bir rezon sual verdim ki, yaxşı uşaq ayaqqabısını çıxartdı, biz ayağını hara qoysun? Baxdı belə mənim üzümə, açdı yeşiyi, bir dənə A4 kağız götürdü, verdi mənə, qoyduq uşağın ayağının altına. Məncə orada bir nəsə bir sahə yaratmaq lazımdır ki, bu prosedur biraz da tam gigiyenik geçsin. Bu mənim yəni ki, iradım həmən o cərraha dair. Sonra getdik kardioloqa. İndi necə deyərlər, bax bu tragikomediya burada başlayır da. Girirəm kardioloqun yanına, mən artıq orada hiss elədim ki, deyəsən tanıdılar. Ola bilər, yəni bloqlarımı görüblər, ya nə məsələdir, amma mən hiss elədim ki, kardioloqun özümə qarşı münasibətindən bu adam 100% neysə bilir, tanıyır. İndi uşağa elektrokardioqram etməlidirlər də, EKG deyirlər deyəsən, səhv eləmirəmsə o da. Uzanmalıdır kuşetkaya, belə bir çərpayı var. Ümumiyyətlə, pasiyentlər üçün nəzərdə tutulub həmən o çərpayılar, görmüş onlardan. Uşaq uzanmaqdan qabaq baxıram tibb bacısına və həkimə deyirəm ki, pes yaxşı uşaq elə birbaşa onun üstünə uzansın. Axı sizdə belə xüsusi bir örtülük olmalıdır deyəsən, səhv eləmirəmsə. Onu hər pasiyentin, yəni ki, bir dəfəlikdir, o salfetka kimi. Siz onu örtürsünüz oraya, pasiyent onun üstünə uzanır və ondan sonra o cırılır, tullanır və yeni hissəsi ilə əvəz olunur. Neysə, bəli, əlbəttə bizdə var, əlbəttə axtardılar, neysə buran, tapdılar, oradan şkafdan çıxartdılar, bir dənə bu boyda rulon. İndi tibb bacısı dayanıb, belə fırladır, belə əlində onu, o tərəf fırladır, bu tərəfi fırladır. Görünür ki, yəni bu ilk dəfə də ümumiyyətlə onu əlində götürüb. Ya da ki, çox nadir hallarda götürüb, heç bilmir ki, hardan onu açmaq lazımdır. Mən artıq gülmək tutub, həmən bu sualı indi mən verirəm tibb bacısına ki,
Xanım, deyəsən ilk dəfədir bu ilə yəni rastlaşmısınız belə bir şeylə. Deyir, yo, nə danış, sənmiş istifadə eləyirik. Neysə, birtəhər onu açdılar, indi salıblar çərpayının üstünə, onu da yerləşdirə bilmirlər, sürüşür, düşür yerə. Yəni konkret görsənir ki, bu ilə bunlar ilk dəfədir də, yəni ki, istifadə eləyirlər ümumiyyətlə onu. Dalıca gəlir bunun ikinci məsələsi. Bu tragikomediyanın davamı. İndi bu kardioqram aparatını xoda salırlar. Görünür ki, bu da fərli başına işləmir ya da ki, onu fərli başına işlədə bilmirlər. Neysə, birinci, ikinci cəhddən sonra onu birtəhər xoda salırlar. Bir lent çıxır, səhv çıxır, neysə düzələmirlər. İkinci lenti çıxartırlar, daha bilmirəm o düzdür. Birdən mən sual verirəm həmən kardioloqa ki, mənim bildiyimə görə, mən özümdə hər il bizi müayinə edirlər işimlə bağlı. Onu ikinci dəfə deyəsən axırda ikinci lenti çıxartanda dərindən həkim deyir nəfəs al. Deyirəm uşaq da alsın yoxsa? Hə, bəli, biz elə deyəcəkdik onu. Bəli, indi bir dənəsi dərindən nəfəs alsın. Neysə, uşaq dərindən nəfəs alır, çıxartıb verirlər bizə o kardioqrammanın çıxarışlarını. Verirlər, fayl tapırlar bizim üçün. Yəni belə xüsusi dərəcədə görürəm ki, güya hələ hörmət eləmək istəyirlər də. Götürürəm oradan, neysə, çıxıram bayra. Bu ilə də ki, necə deyərlər, mən artıq yəni şükür eləmək istəyirəm ki, artıq yəni qutardı məsələdə, düzdür? Yox, hara qutardı? Hələ axşam saat 5-dir, yəni artıq orada həkimlər demək olar ki, məncə o vaxtda heç kəs qalmaz. Yəni mən məcbur oluram bir də sabahsı günü yenidən yenə yaxınlaşmaq 10 saylı poliklinikaya və digər həkimləri keçmək. Yəni ümumilikdə bir dənə uşaq üçün arayış almaq üçün mən düz 3 iş günü buna həsr elədim. Təsəvvür edirsiniz, yəni ki, hardasa işləyən adam üçün işdən icazə almaq, indiki bu tıxacları nəzərə alsaq, bax bu şəkildə demək olar ki, 3-4 gün bir dənə arayış almaq üçün itirmək nə deməkdir? Valla bu bir biabırçılıqdır, əslində bu bir rəzalətdir. Bu göstərir ona ki, yəni mən səhv eləmirəmsə təbib qurumu baxır da bu məsələyə. Yəni burada idarə etmədə çox ciddi nöqsanlar var. Yəni vallahi mən bilmirəm heç nə təklif eləyim. Məsələn, belə həkimləri götürək. Həkimlər də ki, yaxşı həkimlər də var arasında, biləcəklər də var, amma ellər də var ki, yəni ki, belə də başa düşürsünüz. Bəlkə bu həkimlər üçün də o müəllimlər kimi bir attestasiyalar keçirilsin. Bu bir. Məsələn, bir təkliflərdən biri. İkinci, mütləq, yəni indiki zamanda biraz texnologiyalardan istifadə edib, yəni həmən bu tibbi müəssisələrin işlərini asanlaşdırmaq lazımdır. Elementar sizin sisteminizin, yəni demək olar ki, mütəmadi olaraq problemlə çalışmağı bu barədə artıq hamı bilir. Düz demirəmsə, deyim, düz demirəm. Xahiş edirəm sizdən hamımızdan, hörmətli izləyicilər. Əgər siz də belə bir hallarla rastlaşmısınızsa, yəni məhz bu dəqiqə bu sistem məsələsindən gedir ki, bunlarda mütəmadi olaraq işləmir. Bu barədə xahiş edirəm, ünvanla bir yerdə qeyd edin, nə vaxt olub, haçan olub, hansı tibbi müəssisədə olub. Ki, qoy bu həmən bu təbib qurumunun məsələn nümayəndələri həmən bu videola rastlaşsalar, heç olmasa bundan bir nəticə çıxartsınlar. Yəni nəticədə bizim işimizi asanlaşdırsınlar, həm də öz əsəblərinin gərginliyini azaltsınlar. Nəzərə alsaq ki, millət nə qədər onları söyür. Başa düşürsünüz? Yəni məqsəd bax budur. Yəni sistemdə müəyyən dəyişikliklər olmalıdır, renovasiyalar olmalıdır. Bəlkə də yenidən yazılmalıdır ki, bu sistem normal işləsin. İkincisi, o keçmiş videomda mən göstərdiyim kimi, ümumiyyətlə içəridə həmən o internet şəbəkəsinin qurulması çox qustar bir metodla uğraşdırılır. Məsələn, bu cürlə problemlər aradan qaldırılmalıdır. Mənim bir dənə də məlumatım var ki, həmən bax o 10 sayılı poliklinikada sən demə yanğın baş vermişdi. Yanğın baş verib orada içəridə, yəni ki, elektrik kabellərdə əməlli başda alışma olub. İndi də qeyb burada içəridə baxa bilərsiniz. Yəni mən indi ilkin baxışa görə gördüm ki, orada heç belə bir yanğına qarşı bir sistemdə heç bir şey yoxdur ümumiyyətlə. Üçüncü, hələ həmin poliklinikada bir dənə də halla mən rast gəldim. Mənim hələ gözümün qabağında 10 sayılıda 2 dənə uşaq yıxıldı. Nəyə görə? Çünki döşəmə elə bil ki, bir sözündə katok. O buzun üstündə fırlanırlar. Belə birtəhər metlaqla düzüblə oranı ki, gedən yerdə adam yıxılır.
Bu, yəni bu xırda məsələlərdir, amma sadəcə mən deyirəm bunları ki, yəni bundan ölçü götürülsün. Əslində mən onları tənqid eləmirəm. Yəni mənim tənqidimin növü buna konstruktiv tənqid deyirlər də, yəni destruktiv yox. Hə, nədən danışdıq? Biz texnika məsələsindən danışdıq. Yəni müasirləşmə, yəni avadanlıq. O növbələri də təmizləmək üçün, yəni orada da xüsusi bir o çek verən bir neçə qurğu qoyulmalıdır, buna nəzarət aparılmalıdır. Yoxsa faktiki olaraq da indi mən özüm fərdi klinikalara da gedirəm. Fərdi klinikada bir dənə adamın kardioqrammasını çıxartmaq 5 dəqiqəlik məsələdir. Burada isə məsələn həmin elə o 1 sayıldı. Məndən qabaq 4 nəfər adam var idi, növbədə durmuşdu. O 4 nəfərin növbəsində təxmini 1 saat yarım vaxt keçdi. Bunlar içəridə nə ilə məşğuldular? Başa düşürsünüz? Yəni həkimlərin ümumiyyətlə işlərində mən baxıram, görürəm ki, bunlarda bir qayda, qanun, necə deyim, bir nizam, intizam, hansısa bir proqram yoxdur. Yəni ki, Həsən Soxdu dəyirmanı kimi işləyirlər. Həmçində elə 10 sayılının bax laboratoriyasında. Laboratoriya dayanıb, bunlar bir növbəni tənzimləyə bilmirlər. Bayırda 6-7 nəfər adam dayanıb, 6-7 nəfər adamı bunlar xaotik şəkildə qəbul edirlər. Başa düşürsünüz? Neysə, mənə elə gəlir ki, biz hamımız belə bir məsələlərə biganə qalmamalıyıq. Yəni, belə bir məsələləri ən aşağısı müzakirə eləməliyik. Müzakirə eləməliyik ki, həmən bu məsələlər, bu problemlər, yəni ki, o hardan ki, bu problemlər cərəyanlanır, ki, onlara çatsın və onlar da, yəni bizim də sesimizi eşitsinlər, bundan ölçü götürsünlər. Çünki səhiyyə hər bir millətin, hər bir dövlətin bir sərvətidir. O dövlətin ki, o səhiyyəsi olmadı, bu deməkdir ki, onun gələcəyi yoxdur. İndi baxın, görün bizim səhiyyəmiz nə gündədir. Başa düşürsünüz? Hər şey qoyaq bir qırağa da açmışıq məsələni danışırıqsa, hələ sağlam həyat tərzinin heç bir təbliğatı bizdə yoxdur. Bizdə açıq şəkildə hər yerdə spirtli içkilərin, həmən siqaretlərin reklamları hər yerdə mövcuddur. Şəhərin mərkəzində bu dəqiqə baxırsan, görsən, qəşəng bax belə ləzzətli butqalar açıblar. Baxırsan, uzaqdan adama elə gəlir ki, bu nəsə bir istirahət yeridir, gül satan yerdir. Gəlsən, yaxınlaşırsan, görsən ki, hansısa bir zəhərin təbliğatı gedir də, yəni ki, müəyyən bir cihazlar, gadgetlər satırlar ki, yəni biraz özümüzün zəhərləmə prosesimiz də elə olsun ki, elə bilir ki, iPhone işlədirik. Başa düşdünüz? Bəsdirin də, neysə. Ölçü götürməliyik, bu barədə müzakirə eləməliyik ki, bizim sesimiz hara lazımdır, çatsın. Sizlərdən də hamımızdan xahiş edirəm, mənim Instagram və YouTube səhifəmə abunə olun. Yəni ki, orada daha çox detallı, ətraflı videolarla üzbəüz gələ bilərsiniz. Qəlbdən qəlbə bu qədər.